Salam xanımlar, sizinlə istədim ki, döndərmə falan necə olursa onu qısa bir video çəkim. Atom WhatsApp qrupuna. Yeni başlayanlar da bu videoya baxıb yararlana bilsinlər. Deməli, burada bizim bu başa çatmaq üçün bir sıramız var. O sıranı da gəlin toxuyalım, sonra gələcəyik ən sona döndərmə məsələmizə. Deməli, necə edirik? Plus da bu sırada toxumanın bayaqsı canlı da göstərdim mən. Bu toxunmuş hissədə olan bu jilka, deməli bu çıxıntı olan muncuğun içərisindən keçəcək. Gəlin onu keçirdəyim bir muncuğu ilk öncə oradan. Buradan keçirtdik. Bu hazırdır. Bu jilkanın funksiyası həmişə bu çıxıntıların içərisinə girməkdir. Amma bu bir jilka varsa, bu bir jilkaya biz muncuq taxacaq. Necə, hansı muncuq taxacaq? Gəlin onu göstərəyim. Deməli, burada sonuncu muncuq xamilyon muncuq, ağ muncuqdur. Plus da biz demişdik ki, çanta toxumanın əsas qaydası bu dörtlüyü təşkil etməkdir, dörtlüyü düzəltməkdir. Bizdə dörtlükdən bir ikilik var, düzdür? Yəni ikilik də tapmalı, ikilik də əlavə eləməliyik. Xamilyondan sonra biz bir dənə gümüşü muncuq əlavə edirik. Daha sonra bir dənə xamilyon muncuğu əlavə edirik. Sonra beləncə və daha sonra bu xamilyon muncuğun içərisindən bu jilkanı keçirdirik. Sonra bu bir jilkanı bu halqanın içərisindən keçirdik. Bunu sıxırıq. Gəlin sıxalım bir yerdə, baxın. Sıxdıq. Deməli, gəlir qalır axırıncı məsələ. Düzdür, axırıncı. Gəlin axırıncını da eləyək. Eyni qaydada tez bir zamanda döndərmə gəlib çıxağın. Döndərmə necə olacaq? Bəli. Bunu görürsünüz, gətirdik bura, ən axırıncı. Bura fikir verin xanımlar. Deməli, bu jilka yuxarı tərəf. Yuxarı duran jilka varsa, var ha. Bu dəfə muncuğu buradan deyil, bu yuxarı tərəfdən taxacağıq ki, döndərməni eləyə bilək. Döndərmə zamanı burada 1-2 muncuğumuz var, düzdür? Deməli, birinci 2 dənə muncuq taxacağıq. Birinci 2 dənə muncuq taxırıq. Deməli, bir dənə xamilyon taxırıq. Bir dənə də bundan taxırıq. Gümüşü muncuqdan taxırıq. Gətirdik bura. Bu dəfə gümüşü muncuğun içindən halqanı keçirdik, halqa yaradırıq. Jilkanı keçirib halqa yaradırıq. Sonra bu bir jilkanı keçirdik bu halqanın içərisindən və dartırıq. Və gördüyünüz kimi bu jilkanın istiqaməti dəyişdi. Əvvəl beləncə dayanırdı, indi beləncə dayanır. Düzdür? Çalışırıq ki, bu düyünlərdə bu muncuqların içərisində itirək. Və sonra bu jilkanın istiqamətini dəyişəndən sonra bu yuxarı dayanan jilka var, görürsünüz? Bu yuxarı, yenə bu yuxarı dayanan jilkaya burada deməli, burada artıq bir dənə muncuğumuz var. Bu dörtlük olmalı deyə, burada bir muncuq var, biz 3 dənə muncuq ala biləcəyik bu dəfə. Deməli, hər dəfə döndərmədə muncuqların dörtlüyünü nəzərə alın. Görün, neçə dənə muncuq var? Burada bir muncuq var. Biz burada 3 dənə muncuq əlavə etməliyik. Deməli, bir dənəsini əlavə edirik, sonra ikincini əlavə edirik və sonra üçüncünü əlavə edirik, xanımlar. Üçüncünü əlavə edəndə yenə tuturuq buradan və bu jilkanı keçirdirik bunun içərisindən. Keçirdik bunun içərisindən. Burada bir halqa yaranır. Bu halqanı görürsünüz yəqin ki, düzdür? Halqa yaranır və bu bir jilkanı keçirdirik bu halqanın içərisindən. Və sonra dartırıq. Görürsünüz, döndərməmizin birinci dörtlüyü hazırdır. Döndərdik jilkanın bu bir istiqaməti. Yəni, eyni qaydada bu jilka həmişə bu çıxıntıların içərisindən gedəcək, muncuğu isə biz bura taxacağıq. Gəlin son olaraq bir dənə də bu toxuyaq, bir dənə də dörtlü toxuyaq. Ondan sonra məncə bu sıranı özünüz gedə biləcəksiniz. Baxın. Bu jilkanı keçirdik. Bu çıxıntıdan, yan çıxıntıdan keçirdik. Jilka yandı burada. Və həmişə bundan sonra biz bu tərəfə, bu biri muncuq taxılan tərəfə 2 dənə muncuq əlavə eləyəcəyik. Muncuğumuzun biri olacaq, ən birinci, burada xamilyona başlayırıq deyə, birinci olacaq bu gümüşü muncuq. Sonra ikinci olacaq bu xamilyon muncuq. Və yaxın, yenə eyni qayda xamilyondan bunu keçirtdik.
jilkanı keçirtdik. Sonra digər jilkanı halqadan çıxartdıq. Və gördüyümüz qədər çox sadə bir prosesdir. Sadəcə olsa məntiqi tutmaq lazımdır ki, bu dördlük məsələsi. Bu dördlüyü qura biləsiniz. Məsələ başqa deyil, yəni çətin bir məsələ deyil. Sağ olun, hər biriniz dərslərdə fəal olun. Hər axşam saat 11-də TikTokda TR Handmade canlı səhifəsinə gəlin və canlı yayımda iştirak edin. Sağ olun, təşəkkürlər.